and dough. Öncə salamlayıram sizi, bizi izləyənləri. Demək istəyirəm ki, orada əsasən Facebookda səs verməyə görə seçildi. Yəni ki, əsas oyun statistikasına baxsaq, yəni orada Eyüb kimi bir-iki oyuncu var ki, çox güclü oyunculardır. Yəni canavar kimi oynayırlar, onlarla başa-baş mübarizə aparmaq bəlkə də çətin olar. Amma Facebookda olduğu üçün qalib seçildim və ölkənin ən reytingli həvəskarlar liqasında aynı oyuncu seçilmək həqiqətən gözəl işlər bəxş edir. Mountain Club-un açığı, yəni mən özüm şəxsən yaratmışam. Yəni 2013-cü ildə komandamızın oyuncu Köçəli Hacı və qapıcımız Racı ilə bir yerdə oturmuşuq, elə Mountain-də. Orada yaşayırıq. Orada oturduq, qərar verdik ki, bir klub yaradaq, biz də çempionatlarda iştirak edəyək. Və qismət oldu ki, 2016-cı ildə biz MFL-ə qoşulmalı olduq. O da son bir saat ərzində qərar verdik ki, MFL-ə qoşulaq və qoşulduq, nə yaşda qoşulmuşuq. Yəni, doğrudan da ki, xoş anlar bizə yaşadır. Yəni, əla qədər hər şey. Bütün səbəbədə. Yəni ki, biz playoff-ə inşallah çıxsaq ki, çıxacaq yallan köməkliklə. Orada yəni müəyyən hədəflərimiz var. Əsas çempionat başlarında hədəfimiz MFL-də iştirak eləmək idi. Amma artıq çempionatın gedişatında fikirlərimiz dəyişdi, daha yüksəklərə baxmağa başladıq. Və son olaraq da Lajstik udandan sonra, lider udandan sonra biz artıq çempionatda çempion olmağa oynayırıq. Yəni beynimizi artıq buna yükləmişik və inanırıq ki, sona qədər gedəcəyik. Ən azından MFL-də bir yaxşı iz qoyub burdan, yəni ki, o tətilə xoş xatirələrlə gedəcəyik. Fiziki olaraq hazırıq, çünki məşqlər edirik, yəni məşqçimiz Teymur müəllim yəni bizi yəni ki, odaqlayır oyunlara. Ancaq elə şeylər var ki, zədələr var, onlar qaçılmazdır. İnşallah onlar olmasa, yəni ki, biz fiziki və taktiki olaraq inşallah playoff-a tam hazırıq. Nisbətən zəif rəqimdən çıxanda artıq fikrimi çıxaldı olur, amma çətin rəqimdən çıxanda həyəcanlanırsan ki, o çıxalı necə götürəcəm. Hətta elə anlar olur ki, məsələn, stadiona çıxa bilmirsən, məsələn, hansı anlardır, bir tur gözlədiyimiz hər komanda bir tur gözləyir və yaxud da texniki məqlubiyyətdən gələn 3 xalda. O, inansız, o 3 xal heç bizə o qədər yəni ki, həyəcanlandırmır, çox lazımsız bir şeydir. Çıxıb nitsə qalmaqdansa, yəni nitsə qalmağı seçərik, rəqib gəlməsin, onlar oynamayaq. Çünki hər həftə biz çıxıb oynamaq istəyirik, MFL-də, sponsorda oynamaq üçün darıxırıq demək olar ki, hər həftə. Yəni, oynadığımız həftə ürəyimiz partlayır demək olar ki, komanda alanında. Yığışırıq, əsəbimiz nədənsə çıxardırıq ki, niyə gəlmir, niyə eləmir, yəni, belə hisslər olur yəni. Juventus qaldım, təkərdim. Juventusun heyəti çox güclüdür. Həm də döyüşkən uşaqlardılar. Cəbrayildir, Bəhruzdur, qapısları Kamrandır. Sonra qədər döyüşürlər. Yəni, onlara qarşı arxayın çıxmaq olmaz. Sonra birbaşadır, güclərini hamı bilir. Yəni ki, oyuna necə aqresiyanı açıqlar, rəqibə də aqresiyanı elə götürürlər. İstəsən, onlarla oyun başqa cür keçir. Həqiqətən sonra döyüş kimi keçir. Hələ onlarla bir oyunumuz var, təxminən bir həftədən sonra onlarla oynayacaq. İnşallah qalib qalib də gələcəyi belə düşünürəm. 8-də 1-də zəif və ya 4-də 1, 8-də 1 polfinallardır. Zəif rəqib olmur, çünki istənilən halda hər konferansiyanın ən güclüləri gəlib çıxır ora. Yəni, analiz eləməyə baxsaq, yəni A konferansiyasında Underdog-dur, Universal-dır, sonra Olympics-ların özüdür. Yəni, həqiqətən istənilən rəqibə baş ağrısı olacaq komandalardır. Amma yenə bayaq dediyim kimi, bizim hədəfimiz sona qədər getməkdir. Qarşımıza kim çıxır çıxsın, yəni döyüşməyə hazır olacaq.